Hər vaxtınız xeyir olsun. Daha bir əşyalı evi sizlərə təqdim edirik. Evdə sadəcə olaraq soyuducu və kondisioner, çıxarılacaq bütün əşyalar qiymətə daxildir. Evin həyəti də var, elə gəlin həyətindən sizə göstərək. Kürsülüdür, dəmir barmaqlıqlarına kimi vurulub hazırdır. Bir daha qeyd edirəm, iki elektronikanın çıxmaq şərti ilə bütün əşyalarla birlikdə. Girişdən sağda mətbəxi yerləşir, qiymət, əla qiymətə təklif olunur. Yerləşmə yeri isə Masazır qəsəbəsində, Şok Marketin arxasında, Qum bazarının, demək olar ki, tam yaxınlığında yerləşir. Sənəd isə eskiz layihədir, alqı-satqı isə notariusda olacaq. İki otaqdan ibarət, gördüyünüz bu evin qiyməti cəmi 35 min manata təklif olundu. Məncə tələsməyə dəyər qiymətlərin qalxan vaxtında. Təşəkkürlər.